Ya Allah, salam olsun bizi izləyən dəyərli izləyicilərimizə. Gördüyünüz kimi hal-hazırda Kərbəla Məşəd zəvvarlarımız birbaşa Bakı-Bağdad reysi ilə hərəkət eləyirlər Kərbəla Məşəd ziyarətinə. Öncə Kərbəla ziyarətinə gedəcəklər, 2 gün Nəcəfdə qalacaqlar, 3 gün Kərbəla ziyarətində qalacaqlar və daha sonra isə 2 gün Məşəddə qalacaqlar və qida daxil. Allah qəbul eləsin, Allah bütün arzusunda olanlara nəsib eləsin və növbəti Kərbəla Məşəd ziyarətimiz inşallah may ayının 10-u Bakı Tiflislə və may ayının 11-i Bakı Bağdadla inşallah ki səfərimiz baş tutacaq. Və onu qeyd edim ki, may ayının 11-i Bakı Bağdad, Bağdad Bakı reysi ilə bir həftəlik də ziyarətimiz var. 2 gün Nəcəf, 4 gecə Kərbəla ziyarəti. Allah qəbul eləsin inşallah. O gün olsun dayanasız burada, registrasiyadan keçəsiz və hərəkət eləyəsiz Kərbəlanın şahı Əba Abdullah İmam Hüseyn əleyhissalamın ziyarətinə. Allah cəm arzusunda olanlara bizlərlə müqəddəs ziyarətlərə getməyi nəsib eləsin. Əlaqə nömrələrimiz inşallah görürsüz, bizlərlə əlaqə saxlaya bilərsiniz. Allah qəbul eləsin.